Bugünkü məhkəmədə demək 15 yaşında uşaq gəlmişdi Tofiq Əlimovun üzünə durmağa. Bir də bir şahid gəlmişdi və daha çox mübahisə bu ikinci mərhələdə daha çox mübahisə onun üzərində oldu. Çünki müstəntiq istintaq sənədlərində iş materiallarına Novruzov Cavanşir İsrafiloğlu yazır və indi isə məhkəməyə Novruz İsrafiloğlu gəlir və bayaqdan onun davası gedirdik. Yəni bu istintaq materiallarında olan adam deyil, başqa bir adam gəlir və həmin şəxs birinci vəsiqəsiz gəlib özlə məhkəməyə, sənədini təqdim eləmir və bu adam birinci hissədə, yəni ki, o ilk günortaya qədər olan hissədə iddia edir ki, yox, mən Cavanşirəm, mən Cavanşirəm, mən Cavanşirəm və proses ona görə günortaya təyin olundu ki, təxirə salındı ki, getsin vəsiqəsini gətsin, vəsiqəsi əsasında məhkəməyə təqdim eləsin, ondan sonra bilinsin ki, bunun şəxsiyyəti müəyyən olsun. Və şəxsiyyəti müəyyən olunca məlum olur ki, bu hiç Cavanşir deyil, Novruzov, Novruzdur. Mən hətta deyəsən, bu Siyavuş Novruzovun qohumlarından kimdirsə, maraqlıdır ki, hakim Nərman Ramzi Mehdiyevin qohumudur, üzə duran Siyavuş Novruzovun qohumudur. Bu kişi də və öyrədilmiş adamdır və işində bəlli olur ki, çox peşəkardır və gah elə dedi, gah belə dedi və vəkillər dəfələrlə vəsadət verdi ki, bu şəxsin şəxsiyyəti müəyyən olunsun, Daxili İşlər Nazirinə sorğu göndərilsin. Çünki ifadədə olan adam, hakim isə qırmızıcasına, həyasızcasına dirənir ki, yox bu adam şahid kimi dindirilsin və vəkillər onun mübahisəsi gedir, dava qırılın ki, bu adam həmin adam deyil, bu necə ifadə verə bilər? Axı bu orada oxuyur və orada deyir ki, mən şəxsiyyətini təsdiq edən sənədlə sənədini təqdim edib imzasını çəkib, amma imzalar da tamam fərqlidir, adlar da tamam fərqlidir və saxta bir iş materialında olan şahid başqadır. Ancaq burada olan şahid isə tamam başqadır. 15 yaşındakı uşaq gəlib ifadə verib. 15 yaşındakı uşaq da məlum olur ki, ifadə verərkən valideyni yanında olmayıb, yalnız müstəntiq olub otağında, müstəntiq yəngisi bir yerdə, amma qanunla isə az yaşlının valideynləri olmadan o heç bir ifadə verə bilməz. Bu da tam və vəkillər də tələb edirlər ki, bu şahidlər siyasından çıxarılmalıdır. Çünki bunların hüquqi əsası yoxdur, bu şahid kimi ifadə verə bilməz bu uşaq. Və Tofiq Əbu orada bildirir ki, böyük kişilərdən şərəfsizlər düzəltdiniz, indi o yetmədi, indi siz yetkinin yaşına çatmayan uşaqlardan siz şərəfsizlər düzəldirsiniz. Proses də hətta o günə o vəziyyət yanında uşaq deyir ki, bu nə məhkəmədir, belə məhkəmə olar. Hətta bazara dönüb. Kim var darvazadan çölə? Və zəhmət olmasa çölə. Nigar xan, xahiş edirəm. Çıxın çöldə davam edin. Yox, yox. Zəhmət olmasa çölə. Zəhmət olmasa. Nigar davam edəsən. Proses indi... Yol verin, yol verin xanım, yol verin, yol açın. Yol açın, darvazadan çölə. Məhkəmə olmasa darvazada çanta özgədə döyür ki, özü iki mərtədə. Məhkəmə qaldı növbət dəfə, həmin şahid dindirilmədi və vəkillər də vəsadət verdi ki, həmin şəxsiyyəti məyəli. Bəyəfəndi, yol deyil, hələ ki, bayaq da burada durmuşdur. Darvazadan çölə, Nigar xan, çox xahiş edirəm. Biz 2 dəqiqə dövürsünüz, biz orada şərəfsizliyik, burada dövürsünüz, 2 dəqiqə çox xahiş edirəm, topalaşmanın qarantinləri. Məhkəmə və həmin o şəxsiyyəti məlum olmayan şəxs saat neçədə? 10:30-da olacaq. Bir dənə bu yolu boşaldın, bu yolu boşaldın.